Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Hədəf proqramını təqdim edirik və bu gün daha çox ölkəmizin inkişafına, region gələcəyinə xidmət eləyəcək Zəngəzur layihəsindən danışacağıq. Zəngilanda cənab prezidentin səfəri zamanı bu layihə haqqında ətraflı danışmasının əhəmiyyəti barədə Zəngilan sakinləri ilə müzakirələrin aparılması onu deməyə əsas verir ki, artıq bu layihə doğrudan da Azərbaycan gələcəyini, onun təkcə iqtisadi deyil, geosiyasi mənafeyinə xidmət eləyəcək layihələrdən biri olacaq. Bu haqda müzakirələrimiz olacaq, əlbəttə qonaqlarımızla bu haqda danışacaq. İlk olaraq onları təqdim etmək istərdim. Milli Məclisin deputatı Zahir Şükürov, salamlayırıq sizi. İqtisadçılar Fuad İbrahimov, xoş gəlmisiniz və İqtisad elmləri doktoru Aqil Əsədov, iqtisadçı Elman Sadıqov. Hər birinizi bir daha salamlayırıq. Dediyim istiqamətlər üzərində müzakirələrimizi əlbəttə ki, aparacağıq. Ümumiyyətlə, Zəngəzur dəhlizi Azərbaycanın iqtisadiyyat üçün nə vəd edir? Elə cənab prezidentin bununla bağlı son çıxışından qısa bir hissəyə diqqət yetirək, sonra müzakirələrimizi start verəcəyik. Zəngilan nəqliyyat dəhlizinin üzərində yerləşir və biz Zəngilanı nəinki Azərbaycanın, bölgənin nəqliyyat mərkəzlərindən birinə çevirəcək. Dəmir yolu inşa edilir. Yaxın gələcəkdə, bəlkə də bir il yarım bundan sonra Bakıdan Zəngilana dəmir yolu ilə gəlmək mümkün olacaq. Necə ki, bugün Ağdama dəmir yolu ilə gedirlər. Gələn il Xankəndiyə dəmir yolu ilə gedəcəklər. Bu dəmir yolu davam edəcək. Zəngəzur dəhlizi ilə Naxçıvanı birləşdirəcək. Faktiki olaraq buradan Naxçıvana bir 30 dəqiqəlik bir yol olacaq. Və biz ölkəmizin ayrılmaz hissəsi olan Naxçıvanı bu coğrafi bağlantı ilə ölkəmizin əsas hissəsi ilə birləşdirəcəyik. Eyni zamanda İran sərhədində körpü demək olar ki, tikilib bizim təşəbbüsümüzlə və indi sərhəd gömrük infrastrukturu, binalar tikilir. Yəqin ki, bir neçə aydan sonra o da açılışa hazır olacaq və bu beynəlxalq nəqliyyat dəhlizi olacaq. Və buradan keçən həm dəmir yolları, həm avtomobil yolları böyük xeyir gətirəcək. Çünki ora xidmət edən insanlar işlə təmin olunacaqlar və Zəngilanın və bütövlükdə Azərbaycanın iqtisadiyyatına bunun çox böyük töhfəsi olacaq. Ermənistanla burada sərhəd açılandan sonra, Zəngəzur dəhlizi açılandan sonra Zəngilan faktiki olaraq ölkəmizin yeganə rayonu olacaq ki, bunun iki qonşu ölkə ilə sərhəd keçid məntəqəsi olacaq. Və görün nə qədər bunun böyük əhəmiyyəti var. Çünki bu həm şərq-qərb dəhlizidir, Naxçıvandan Türkiyəyə, sonra Avropaya uzanan yoldur. Həm şimal-cənub dəhlizidir. Zəngilandan Ağbənd üzərindən İran və Fars körfəzinə, buradan Naxçıvana keçməklə Cülfaya, yenə də Fars körfəzinə. Bu beynəlxalq bir mərkəz olacaq. Əvəz olunmaz mərkəz olacaq. Biz bunu belə görürük və belə də olacaq. Çünki bugünə qədər bütün planlarımız gerçəkləşdi. Zəngəzur dəhlizi reallaşdırılması eyni zamanda Zəngilanı yeni nəqliyyat mərkəzinə çevirəcək və dövlət başçısının biz çıxışından bu hissə diqqət etdi. Əlbəttə, bir sıra məsələlərə toxundu, dünyaya bir mesajlarını ünvanladı dövlət başçısı, bu haqda danışacağıq. Amma ilk olaraq, ümumiyyətlə, Zaur müəllim, sizdən öyrənmək istəyərdik. Son vaxtlar dünyada baş verən biz konfliktlərə, müharibələrə diqqət yetirsək, bunlar eyni zamanda nəqliyyat mərkəzlərinə çevirmək uğrunda gedən savaşlardır. Azərbaycan bu layihələrdə birbaşa iştirakında, onun strateji əsas məqsədləri, hədəfləri nədən ibarətdir? Elə oradan qlobal layihələrdən danışaq. Təşəkkür edirəm Rasim müəllim. İlk öncə dəvətə görə minnətdarlığımı bildirirəm və mən cənab prezidentin çıxışında qeyd etdiyi bir ifadədən başlamaq istərdim. Belə də olacaq. Yəni Azərbaycan tərəfi nəyi hədəfləyibsə, nəyi planlaşdırırsa, onu da həyata keçirir. Heç şübhəsiz Zəngəzur dəhlizindən danışmışkən, Zəngəzur dəhlizi nəinki regional, qlobal əhəmiyyətli bir layihəyə çevrilməkdədir və bunun sübutu kimi Zəngəzur dəhlizi ilə bağlı
dünyanın, biz bunu qeyd edirik, dünyanın bir nömrəli paytaxtı Vaşinqtonda məhz bununla bağlı razılıq əldə edilməsi, Azərbaycanın qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikasının birləşdirilməsini ehtiva edən sənədin imzalanması, ABŞ prezidentinin iştirakı ilə və ABŞ prezidentinin bilavasitə şahidliyi ilə bu razılaşmanın əldə edilməsi Zəngəzur dəhlizinin regional deyil, qlobal əhəmiyyətindən xəbər verir və bir məqama da diqqət çəkmək istərdim. Heç şübhəsiz sizin qeyd etdiyiniz kimi artıq tranzit bu münaqişələr, böyük dövlətlər arasındakı mübarizə, belə deyək, bir növ nəinki enerji resursları, o cümlədən nəqliyyat dəhlizləri uğrunda gedən mübarizə kimi də qiymətləndirməliyik. Və bir məqamı da unutmayaq ki, ümumiyyətlə Azərbaycan regional dəhlizlərini, öz ölkəsi, Azərbaycan öz ərazisindən keçən dəhlizlərin inkişafı istiqamətinə müvafiq addımlar atmışdır və bir neçə gün öncə, 2 gün öncə Ulu Öndər Heydər Əliyevin biz doğum gününü qeyd etdik və bu məqama xüsusi diqqət çəkmək istərdim ki, Ulu Öndərin Azərbaycanın iqtisadi müstəqilliyində, iqtisadi suverenliyində, enerji təhlükəsizliyində, o cümlədən nəqliyyat müstəqilliyində, nəqliyyat təhlükəsizliyində mühüm addımlar atmışdır və 1998-ci ildə Azərbaycanda Trasekanın ilk toplantısı keçirilmişdir. Avropa İttifaqı, Cənubi Qafqaz ölkələri və Mərkəzi Asiya ölkələrinin də cəlb olunduğu Traseka layihəsinin ilk toplantısı keçirilmişdir. Həmin toplantıda təxminən 30-a yaxın dövlətin nümayəndələri iştirak etmişdir. 9 dövlət başçısı, 13 beynəlxalq təşkilatının təmsilçiləri iştirak etmişdir və məhz o dövrdən etibarən biz məlumdur 94-cü ildə əsrin müqaviləsindən sonra Azərbaycan enerji təhlükəsizliyinin təmin edilməsi istiqamətində mühüm bir layihə imza atıldı və nəqliyyat sahəsində də qeyd etdiyim kimi o dövrdən başlayaraq mühüm uğurlara imza atılmağa başladı və cənab Prezident cənab İlham Əliyevin 2019-cu ildə məhz həmin Traseka layihəsinin il dönümü ilə bağlı, 20-ci il dönümü ilə bağlı etdiyi çıxışı zamanı da bu layihənin əhəmiyyətinə diqqət çəkdi. Yəni həmin dövrdən başlayaraq artıq Azərbaycan beynəlxalq nəqliyyat dəhlizlərində mühüm rola sahib olduğunu, mühüm rola malik olduğunu qeyd edir. Və bunun ardınca biz artıq məlumdur, Bakı-Tbilisi qaz dəmir yolunun fəaliyyətə başlamasını qeyd edə bilərik və sonrakı dönəmdə Çinin təşəbbüsü ilə irəli sürülən bir yol, bir kəmər layihəsində Azərbaycanın iştirakı və Çindən sonra məhz infrastruktur layihələrinə ən çox yatırım edən dövlətin də Azərbaycan olması Azərbaycanın bu layihələrə mühüm əhəmiyyət verməsinin göstəricisidir. Zəngəzur dəhlizinə gəldikdə isə məlumdur ki, 2020-ci il Vətən müharibəsindən sonra biz Azərbaycan tərəfi, yəni cənab Prezidentin də qeyd etdiyi kimi Zəngəzur dəhlizinin açılması, yəni Azərbaycanın qərb bölgələri Naxçıvanın birləşdirilməsi bir hədəf olaraq qarşıya qoyulmuşdu və addım-addım biz bu hədəfə nail olmaq üzrəyik və cənab Prezidentin də Zəngilanda keçirdiyi görüş zamanı yaxın illərdə artıq dəmir yolunun istifadəyə veriləcəyi, nəinki Naxçıvan və Naxçıvan üzərindən Türkiyə, Avropaya malların, sərnişinlərin daşınması həyata keçiriləcək. Bu nəinki yük daşımaları, o cümlədən də gələcəkdə Zəngəzur dəhlizinə, yəni dəmir yoluna paralel avtomobil yollarının, hiberoptik xətlərinin çəkilməsi gündəmdə ola bilər, elektrik naqillərinin çəkilməsi gündəmdə ola bilər. Mühüm əhəmiyyətli layihədir. Nəinki Avropanı Türkiyə üzərindən birləşdirmək, o cümlədən də Fars körfəzinə, cənab Prezidentin qeyd etdiyi kimi, Fars körfəzinə də əlaqəni təmin edən mühüm layihələrdəndir. Biz ümid edirik ki, bayaq mən qeyd etdim, Vaşinqtonda əldə olunmuş razılaşmaların davamı olaraq Zəngəzur dəhlizinin bir segmenti olan biz TRIP layihəsi deyirik bu layihəyə. Həmin TRIP layihəsi artıq yəni Ermənistan-ABŞ arasında olan razılaşma artıq yekun mərhələsinə çatacaq və nəhayət TRIP marşrutu işə düşdükdən sonra Zəngəzur dəhlizinin bu segmenti işə düşdükdən sonra Zəngəzur dəhlizi tam olaraq fəaliyyətə başlayacaq və bu Azərbaycanın ümumiyyətlə nəinki regional, qlobal miqyasda əhəmiyyətini daha da artıracaq. Aydındır. Elmə müəllim, nəqliyyat qovşaqlarına sahib olmaq təkcə iqtisadi maraqlardan irəli gəlmir, həm də bu ölkənin dünyada tanıtımına da birbaşa təsir. Bu baxımdan Azərbaycanın regionun nəqliyyat hubuna çevrilməkdə iddialı olmasının geosiyasi mövqeyinə necə təsir göstərə bilir? Yaxşı sualdır. Ümumiyyətlə götürəndə hər bir dövlət beynəlxalq layihələrin tərkib hissəsinə çevrilmək istəyir. Çünki siz beynəlxalq layihələrin tərkib hissəsi olduqda beynəlxalq qarantiyaların bir çoxuna nail olmuş olursunuz, əldə etmiş olursunuz. Yəni müəyyən dərəcədə diqqət mərkəzində olursunuz, müəyyən münaqişələrdən, müəyyən məsələlərdən uzaq qalırsınız və ən azından müəyyən bir toxunulmazlıq, müəyyən bir immunitet əldə edirsiniz. İkinci məsələ ondan ibarətdir ki, ümumiyyətlə dəhlizlərin qazandırdığı vəsait biz hətta ən məsələn qazanclı, ən gəlirli boğazlara baxsaq, məsələn Süveyş kanalına da baxsaq, digər baxsaq, oradan qazanılan gəlirlə
ölkənin həmin dəhlizdən və yaxud da kanaldan dolayı yolla əldə etdiyi gəlir daha az olur. Yəni bir ölkə hər hansı bir dəhlizin, hər hansı bir beynəlxalq layihənin tərkibi hissəsidirsə, o layihə nəticəsində əldə olunan dolayı yolla əldə olunan gəlirlər birbaşa əldə olunan gəlirləri qat-qat üstələyir. Siyasi dividendlər xüsusilə. Bəli. Birinci növbədə hələ iqtisadiyyatdan indi keçəcəyik, tamamilə doğru zarmam. Məsələn, birinci növbədə tutaq ki, siz turizm məsələsi, artıq ölkəniz bütün dünyada tanınır. İkinci məsələ ondan ibarətdir ki, tutaq ki, məsələn, Zəngəzur dəhlizi və yaxud da ki, orta koridor. Siz həmin dəhlizdən, həmin koridordan əldə etdiyiniz gəlir 1-2 milyard dollardırsa, amma o koridorun ətrafında tikiləcək müəssisələrdən əldə olunan birbaşa və dolayı gəlirlər bir neçə milyard dollarla ölçüləcək. Ən əsas məsələlərdən də biri siyasi dividendlərin əldə olunmasıdır. Çünki bu kimi ölkələr artıq asan digər başqa, hətta böyük ölkələrin belə təzyiqlərinə məruz qalmırlar və yaxud da təzyiq olduqda belə həmin ölkələr qorunur müəyyən təşkilatlar tərəfindən. Çünki burada bir önəmli bir məsələ də var. Mənim həmişə bir məsələni qeyd edirəm. Deyirəm, əgər siz ölkə olaraq qlobal iqtisadiyyatın tərkib hissəsinizsə, sizin probleminiz bütün iqtisadiyyatın problemidir. Məsələn, Çinin problemi bütün dünya iqtisadiyyatının problemidir. Amerika problemi bütün dünya iqtisadiyyatının problemidir. Siz əgər qlobal layihələrdən kənarda qalan kasıb bir ölkəsinizsə, o zaman sizin probleminiz elə sizin probleminizdir. Özünüz həll etməyə məhkumsunuz. Ona görə biz ərazicə kiçik ölkə olsaq da, əhalicə sayımız az olsa da, o qədər qlobal layihələrin tərkib hissəsindəyik ki, Şərq-Qərb beynəlxalq dəhlizi, Şimal-Cənub dəhlizi, Orta dəhliz, Zəngəzur dəhlizi, Bakı-Ceyhan, ondan sonra Tanap layihəsi, Cənub qaz dəhlizi, Bakı-Tbilisi-Qars. Yəni, o qədər layihələr üzərimizdən gedir və yaxud da mənbəyi elə özümüzük həmin layihələrin, o səbəbdən bu Azərbaycan üçün əlbəttə ki, çox böyük dividendlər gətirir və düşünürəm ki, biz həmin bu dividendlərdən gələcəkdə də qeyd etdiyim kimi həm birbaşa gəlirlər məsələsində, həm dolayı gəlirlər məsələsində, həm dolayı dividendlərin əldə olunmasında maksimum faydalanmışıq və faydalanacağıq. Aqil müəllim, sizinlə elə istərdik, təşkil eləyərdim ki, elə monitordan, xəritə üzərindən təhlillərinizi eşidək. Birbaşa bu layihələrin elə Zəngəzur dəhlizdə daxil olmaqla regional, qlobal əhəmiyyətindən danışıq, regional əhəmiyyətindən. Buyurun. Çox sağ olun. Əvvəl onu qeyd etmək istərdim ki, nəqliyyat növlərinin müxtəlif formatda təhlil etsək, dəmir yol nəqliyyatı uzaq məsafələrə kütləvi daşımalarda üstün cəhətlərə malikdir. Və bugün dünyada hansı dövlət nəqliyyat kommunikasiya çıxışlarına daha çox üstünlüyə malikdirsə, o üstünlük dövlətin həm strateji mövqeyini gücləndirir, həm siyasi mövqeyini gücləndirir. Baxın, bir 30 il, 40 il əvvəl qazıntı yanacaqları nə qədər aktualdırsa, tədricən yerini alternativ enerji mənbələrini verir, amma nəqliyyat üstünlüyü davamlı, daimi davam edəcək bir məsələdir. Konkret layihələrə gəldikdə, Azərbaycan, hörmətli həmkarımın fikirlərinə bir balaca əlavə etmək istərdim ki, Azərbaycan beynəlxalq layihələrin tərkibi yox, onun lokomotividir, onun irəli aparandır. Çünki Azərbaycan, hələ hörmətli millət vəkilimiz qeyd etdi, 98-ci ildə Bakı şəhərində İpək yolunun bərpası konfransı keçiriləndə, Trasekanın daimi katibliyi Bakıda əyləşəndə heç düşünmürdük ki, nəqliyyatın bu qədər aktual olacağı bir anlamına gələcəkdir. Amma bu günlər Azərbaycan hələ 20-30 il əvvəldən bünövrəsi qoyulmuş dinamik, davamlı tədbirlərin, saatların nəticəsi olaraq Azərbaycan Avrasiyanın aparıcı nəqliyyat tranzit qovşağıdır. Baxın, istər şərq-qərb, istər şimal-cənub nəqliyyat dəhlizləri Ələtdə kəsişir. Xəzər dənizindən keçərək Ələtdə kəsişir, Ələt limanında, beynəlxalq limanında kəsişir və bu limandan sonraki kəsişəcəyi ikinci bir nöqtə Zəngilan rayonudur. Cənab Prezidentin də qeyd etdiyi kimi Zəngilan rayonu yaxın gələcəkdə çox mühüm nəqliyyat tranzit qovşağı olacaqdır. Həm də ona görə ki, Zəngilan rayonu Azərbaycanın yeganə rayonudur ki, iki istiqamətdə, iki müxtəlif dövlətə keçid sərhəd məntəqələri yerləşəcəkdir. Gördüyümüz layihə bu deməli dəmir yolunu ifadə edir və Zəngəzur dəhlizi dediyimiz isə bu təqribən deməli
düşür və burada önəmli olan məsələlərdən biri də nədən ibarətdir? Burada qeyd etdiyimiz kimi də Azərbaycan Horadiz-Ağbənd dəmir yolu layihəsi üzrə artıq 72%-dən yuxarı işləri yerinə yetirib, 75 kilometr yol artıq dəmir yolları döşənibdir və bu il ərzində 85 kilometrdən daha artığını da bərpa edəcəkdir. Artıq onu da qeyd edim ki, o 85 kilometr döşəndikdən sonra Araz Vadisi İqtisadi Zonasına sərbəst daşımaları həyata keçirmək imkanı yaranacaqdır. Davamı olaraq Naxçıvan ərazisində deməli dəmir yol infrastrukturunun yenidən qurulmasına başlanıbdır. Təbii ki, dəhliz biz əvvəlki deməli verilişlərdə də qeyd olunduğu kimi dəhliz o zaman dəhliz effekti verir ki, dəhliz üzərində bütün dövlətlər üzərinə düşən belə deyək də layihələri zamanında yerinə yetirirlər və dəhliz tam dəhliz olaraq effekt verməlidir. Yəni burada Azərbaycan həm Horadiz-Ağbənd istiqamətində, həm Naxçıvanda üzərinə düşən infrastruktur layihələrini yerinə yetirməkdədir. Burada qarşıda Avropaya çıxış üçün Qars-İğdır-Dilucu xətti var və bununla bağlı da qardaş Türkiyə ilə müvafiq razılaşma aparılıbdır, əldə edilibdir. Bu istiqamətdə də artıq layihə smeta sənədlərinə başlanılıbdır. Bu Qars-İğdır-Dilucu dəhlizi də istifadəyə verildikdən sonra artıq 40 kilometrlik Zəngəzur dəhlizindən bağlı belə deyək də bir məsələ ortadadır və bu dəhlizlə bağlı da burada da qeyd olundu. Dünyanın bir nömrəli paytaxtında müvafiq bir razılaşma əldə edilibdir. Zəngəzur dəhlizi mən deyərdim ki, region dövlətlərindən çox qərbin marağında olan, dünyanın inkişaf etmiş dövlətlərinin marağında olan bir layihədir. Ona görə ki, bugün dünyanın yük mərkəzi Çindir. Dünyanın Çin-Avropa arasındakı ticarət dövriyyəsi 700 milyard dolların üzərindədir və bu arta-arta davam edir. Bu günləri Azərbaycan o beynəlxalq nəqliyyat dəhlizlərində iştirakdan Çindən Avropaya yük axınının 4-5%-ni cəlb edə bilibdir. Və hədəfimiz 15-20%-ni cəlb etməkdir ki, bu da bizə Zəngəzur dəhlizinin gələcəkdə bu deməli hədəflərə çatmaqda kömək edəcəkdir. Azərbaycandan gələn ələtdə birləşən beynəlxalq nəqliyyat dəhlizləri Bakı-Tbilisi-Qars vasitəsilə Türkiyə üzərindən və yaxud da Gürcüstan limanlarından Avropaya çıxış imkanları yaradır. Və Bakı-Tbilisi-Qarsın 2024-cü ilin may ayında aparılan rekonstruksiya işlərindən sonra ötürücülük qabiliyyəti, illik ötürücülük qabiliyyəti 1 milyondan 5 milyon tona qaldırıldı. Amma Zəngəzur dəhlizinin istifadəyə verilməsi bizə həm də eyni zamanda bir alternativ çıxış imkanı yaradacaqdır. Həm deməli Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvanla quru bağlantı təmin olunacaqdır və Naxçıvan Türkiyə üzərindən biz Avropa bazarlarına, Avropa ölkələrində çıxış imkanı əldə edəcəyik. Zəngəzur dəhlizi aktuallaşdıqdan sonra təsadüfi deyil ki, Naxçıvanı həm də Azərbaycanın Avropaya açılan qapısı kimi də mətbuatda təqdim edirlər. Zəngəzur dəhlizinin əsas üstünlüklərindən biri də ondan ibarətdir ki, bugün dünyada əsas çağırışlar multimodal daşımalarla bağlıdır. Baxın, Zəngəzur dəhlizi həm dəmir yolu imkanları var, həm yol imkanları var, həm eyni zamanda qeyd olundu fiberoptik kabel imkanları var, alternativ enerji mənbələrinin xarici bazarlara çıxışında kifayət qədər əlverişli imkanlar vəd edir. Bu baxımdan adı çəkilən layihələrin iqtisadi əhəmiyyətini biz artıq yaxın gələcəkdə görmüş olacağıq və Cənab Prezidentin də qeyd etdiyi kimi Zəngilan həm iki dövlətə sərhəd keçid məntəqəsi olduğu üçün, həm də eyni zamanda Zəngəzur dəhlizinin yaratdığı imkanlarla əlaqədar Zəngilan beynəlxalq bir nəqliyyat qovşağına çevriləcək. Çox sağ olun, buyurun, zəhmət olmasa. Fatma müəllim, dövlət başçısı xüsusilə Zəngilanın, nəinki Azərbaycanın, Qarabağ yox, regional bir nəqliyyat mərkəzinə çevirəcək. Bu, Azərbaycanın iqtisadi xəritəsində hansı yeni imkanlar, dividendləri ölkəmiz üçün verəcək? Əlbəttə ki, eyni zamanda region üçün. Demək, Rasim, ilk növbədə onu qeyd edək ki, elə Cənab Prezident də qeyd elədi, dəyərli həmkarlarımız da qeyd elədi. Zəngilanın bu günlərim, Zəngilan rayonumuzun bu günlərim iki istiqamətdə iki ölkə ilə çıxışı var. Və fikir verdinizsə, tarixçədən də diqqət yetirsək, biz Zəngilan ümumiyyətlə 44 günlük müharibə, zəfər müharibəsi bitdikdən sonra ilk addımlarımız təhlükəsizlik baxımından atılan addımlardan sonra ilk addımlarımız bizim nə oldu? Məsəl üçün, Horadiz Ağbənd istiqamətində avtomobil yolunun inşasına dərhal start verildi. Dərhal bundan sonra paralel olaraq dəmir yolu, Zəngilan hava limanı. Yəni ilk növbədə biz logistik, belə deyək, infrastrukturların canlanması istiqamətində hərəkətə keçdik. Ümumiyyətlə isə gərək onu nəzərə alaq ki, post-pandemiya dövrü və eyni zamanda da ki, bu münaqişələr
ətrafda gedən münaqişə dünya iqtisadiyyatının parametrlərində, tələbnamələrində dəyişiklik gətirib. Bu günlərim enerji təhlükəsizliyi və logistik nöqteyi nəzərdən infrastrukturların hərəkətə gəlməsi bu iqtisadi cəhətdən regionda əlverişlilik, elastiklik, cazibədarlıq və əlbəttə ki, investisiya baxımından bir yenə də elə cazibədarlıq. İndi ancaq bununla yanaşı bu bayaqlarım Aqil müəllim çox incə bir məqama toxundu. Bilirsiniz, bunu həyata keçirməkdən ötürü, bu varlığı hərəkətə keçirməkdən ötürü. Sağımızda da, solumuzda da bütün bu zəncirdə iştirakçılar da o baxımdan bu elastikliyi qorumalıdır, təmin etməlidir. Bu günlərin bu zəncirdə hər hansısa bir bu belə deyək, oyun pozanlıq olarsa, şübhəsiz ki, bizim gördüyümüz işlər də öz mahiyyətini itirmiş olacaq. Yəni bu nöqteyi nəzərdən daxildə biz dediyimiz Zəngilanın həqiqətən Azərbaycan iqtisadiyyatı üçün və eyni zamanda da bu digər bu zəncirdə iştirak edən ölkələr üçün əhəmiyyəti böyükdür. O cümlədən də bizim şübhəsiz ki, xarici siyasətimizin, o tarazı xarici siyasətimizin bu işləri təmin etmə imkanları Zəngilanın məhz iki ölkə ilə sərhəddinin aktuallığını daha da geniş bir vəziyyətə gətirib çıxarır. O ki, qaldı dəhlizlərin özü ilə və onun mahiyyəti ilə bağlı sözün açığı bizim həm Aqil müəllim, həm də ki, bizim Elman müəllim, dəyərli iqtisadçılarımız bunu dəyərləndirdilər geniş. Amma biz bilməliyik ki, bu günlərin ilk növbədə Zəngilan və Zəngilan dəhlizi bizim əvvəlki dəhlizlərimizə bir diversifikasiya olunmuş bir istiqamət kimi qəbul edək. Eyni zamanda hər bir dəhlizdən şahələnmə, misal üçün Gürcüstan üzərindən biz bilməliyik ki, Qara Dəniz və yaxud Şərqi Avropa ölkələri bizim girişimiz daha aktual və elastikdir. Digər tərəfdən Zəngilan tərəfdən Zəngəzur bir dəhlizi Ermənistan üzərindən bunu biz dəyərləndirsək, biz bilirik ki, bu Naxçıvan və Türkiyə üzərindən Avropaya rahatlıqla artıq bütün istiqamətləri geçir. Və eyni zamanda da cənab prezident xüsusi vurğuladı ki, biz İran üzərindən də bunu dəyərləndiririk və beləliklə nə baş verir? Zəngilan bu günlərim istər şərq-qərb və yaxud da ki, cənub-şimal istiqamətində bir qovşağa çevrilir. Bu qovşağın nə dərəcədə dünya iqtisadiyyatına təsiri, indi bunu konkret zaman və məkan çərçivəsində biz detallı olaraq deyə biləcəyik. Ancaq bir şeydə nəzər alaq ki, İran üzərindən də dediyimiz istiqamətlər bizi yenə də Fars körfəzinə və yaxud Suriya üzərindən bizi Aralıq dənizinin Şimali Afrika ölkələrinə birbaşa çıxışımızı təmin edir. Bu isə Azərbaycanın regionda şimalla biz cənubun ümumiyyətlə perimetri üzrə götürsək, ən əlverişli qiymətə əmələ gəlmə prosesi nöqteyi nəzərdən ən əlverişli bir dəhlizlərdən birinə çevrilmiş olacaq. Zaur müəllim, bir məsələni sizdən öyrənmək istəyərdim. Biraz əvvəl iqtisadçılarımız da xüsusilə vurğuladılar ki, hər bir ölkə, dövlət bu layihələrin reallaşdırılması üçün öz üzərinə düşənləri etməlidirlər. Türkiyə maraqlıdır, Azərbaycan öz yerində. Şərqdən qərbə bütün ölkələr bu layihələr və bu tip layihələrin reallaşdırılmasına kifayət qədər dividendləri əldə edəcəyini inanırlar. Bəs Ermənistan, düzdür, Ermənistan indi siyasi elitası sözdə bunları qeyd edir ki, Azərbaycan reallaşdırır bu layihədə biz də iştirak edəcəyik. Amma alternativ layihələr ortaya qoyurlar. Baxmayaq ki, trip layihəsi çərçivəsində vəsait də ayrılıb. Sizcə Ermənistan artıq iqtisadi maraqlarını nəzərə alaraq bu layihədə birbaşa iştirak edəcəkmi? Dövlət başçısı biraz əvvəl çıxışından diqqət yetirdi. Ermənistanla sərhədləri açarsa bu region üçün kifayət qədər bir imkanları yaradacaq. Təşəkkür edirəm Rasim müəllim. Əslində mən çıxışımı onunla başlamaq istərdim, o məqama toxunmaq istərdim. Hörmətli həmkarların fikirlərinə istinadən və sualınız üçün minnətdaram. Doğrudan da nəqliyyat dəhlizi üzərində yerləşən ölkələrin bu nəqliyyat dəhlizlərində, nəqliyyat layihələrində yaxından iştirakı zəruridir. Biz Ermənistanda 7 iyunda keçiriləcək seçkilərdən sonra proseslərin necə cərəyan etməsinə, edəcəyinə heç şübhəsiz diqqətdə saxlayırıq. Amma buna baxmayaraq Ermənistan iqtidarı Paşinyanın timsalında davamlı olaraq Zəngəzur dəhlizinin artıq
Biz bu reallıqdır, Azərbaycan prezidentinin yaratdığı reallıqdır. Artıq bunu qəbul edir ki, Zəngəzur dəhlizi o cümlədən Ermənistanın özü üçün, yəni öz daxili imkanlarını reallaşdırması üçün faydalıdır. Yəni İrəvandan Ermənistanın digər ərazilərinə Naxçıvan üzərindən nəqliyyatın təmin olunmasında gələcəkdə bu imkan verəcək ki, bu fürsətdən yararlansınlar. Amma o ki, qaldı bunun siyasi tərəflərinə, Ermənistanda revanşist qüvvələrin baş qaldıracağı ehtimallarına seçkidən sonra ümid edək ki, Ermənistanda indi hazırki iqtidar, Paşinyan iqtidarı qalib gələcək və qarşıya qoyulan hədəflərə, Zəngəzur dəhlizi ilə bağlı, ümumiyyətlə kommunikasiyaların açılması ilə bağlı qarşıya qoyulan hədəflərə yekun olaraq nail olunacaq. Əsas məsələ, əsas məqam heç şübhəsiz ki, Azərbaycanla Ermənistan arasında normallaşma prosesində əsas məqam iki ölkə arasında sülh sazişinin nəhayət imzalanması, ratifikasiyası və bundan sonraki proseslərin həyata keçirilməsidir. Ondan sonra Ermənistanla Azərbaycan arasında artıq münasibətlərin tam bərpa olunmasından, diplomatik əlaqələrin qurulmasından danışa bilərik. Amma buna baxmayaraq, hətta diplomatik əlaqələr qurulmayıbsa belə, yenə də Prezident cənab İlham Əliyevin sülh təşəbbüsləri çərçivəsində məlum olduğu kimi uzun müddət Ermənistanın işğalçılıq siyasəti nəticəsində tətbiq edilən, bu ölkəyə tətbiq edilən məhdudiyyətlər aradan qaldırılıb artıq Ermənistana istər Azərbaycanın öz neft məhsullarının ixracı, o cümlədən üçüncü ölkələrin Azərbaycan üzərindən məhsullarının, malların Ermənistana tədarükü həyata keçirilir. Bu da normallaşma prosesi istiqamətində atılan mühüm addımlardır. Yəqin ki, məlumdur. Mən qeyd etdim, bayaq dünyanın bir nömrəli paytaxtında Vaşinqtonda Zəngəzur dəhlizi ilə bağlı artıq razılaşma əldə edilib. Həmin sənədə bilavasitə ABŞ-ın prezidenti öz şahidlik imzasını atıb və artıq Ermənistanla ABŞ arasında bu Zəngəzur dəhlizi, yəni bu trip segmentinin işə düşməsi ilə bağlı artıq istər maliyyə baxımından, istər digər sənədləşmə baxımından, texniki sənədləşmə baxımından müvafiq işlər həyata keçirilir və ümid edək ki, artıq seçkilərdən sonra da biz buna artıq onu qeyd etməliyəm ki, biz zaman-zaman Ermənistan tərəfindən, Ermənistan hakimiyyəti tərəfindən hətta fərqli fikirlərin də səsləndirdiyini görmüşük. İstər Ermənistan baş naziri hər hansısa bir fikir səsləndirilir, normallaşma prosesi ilə bağlı, digər bir rəsmi isə tamamilə bir fərqli fikir səsləndirilir. Yəni münasibətlərin normallaşma prosesinə xələl gətirən fikirlər səsləndirilir. Ümid edək ki, seçkilərdən sonra da Ermənistan iqtidarı bir tam olaraq, tam şəkildə bu Zəngəzur dəhlizinin ümumiyyətlə normallaşma prosesinə töhfə verəcək addımlar atmalıdır. Əks halda heç şübhəsiz ki, Ermənistan artıq dövlətçiliyi şübhə altında olacaq. Biz bir məqama diqqət çəkim ki, biz Ermənistan baş nazirinin Prezident cənab İlham Əliyevin atdığı sülhsevər addımlarını, sülh təşəbbüslərini təqdir etdiyini müxtəlif beynəlxalq platformalarda qeyd edir. Amma bununla yanaşı unutmayaq ki, bir müddət öncə qalmaqallı videoda Argentinalı hüquqşünas demək mümkünsə, Ocampo öz çıxışında Ermənistanın Xarici İşlər Naziri Mirzoyanla müəyyən bir işgüzar əlaqələrinin, təmaslarının da olduğunu qeyd etdi və bir müddət öncə, bir il öncə məhz Ermənistan Xarici İşlər Naziri Norveçə rəsmi səfəri zamanı Norveçin əvvəllər baş naziri vəzifəsində çalışmış, sonradan Avropa Şurasının baş katibi işləmiş Yoqlanda Ermənistanın orderini təqdim etmişdir, səhv etmirəmsə şərəf orderini təqdim etmişdir və Avropa Şurasının baş katibinin Ermənistana göstərdiyi xidmətləri müqabilində belə bir orden təqdim etmişdir. Yəni burada müəyyən bir haçalanma mövcuddur. Ermənistan baş naziri tərəfindən bir fikir səsləndirilir, amma Xarici İşlər Nazirinin timsalında digər bir fikir səsləndirilir. Bundan bir neçə gün öncə də Ermənistanın Səhiyyə Nazirinin mətbuata verdiyi açıqlamada belə bir məqama diqqət çəkir ki, ona ünvanlanmış suala cavab olaraq, yəni Azərbaycanda konkret cinayət məcəlləsinin müvafiq maddələri ilə konkret cinayət əməllərinə görə terrorizm dəstəkləməsi və bu və digər maddələrlə təqsirləndirilən separatçılar, cinayətkarların həbsi ilə bağlı sual ünvanlanarkən o belə cavab verir ki, bu məsələ bizim diqqətimizdədir. Xarici İşlər Nazirliyi bu məsələni daim diqqətdə saxlayır. Belə çıxır ki, bir tərəfdən Ermənistan tərəfi, yəni baş nazirin timsalında belə bir sülhsevər bəyanatlar səsləndirir, amma digər tərəfdən öz tərəfdaşları ilə beynəlxalq platformalarda istər iki tərəfli, istər çox tərəfli platformalarda belə bir yanaşma sərgiləyirlər. O baxımdan mən qeyd etdim ki, ümid edək ki, seçkilər bitdikdən sonra Ermənistan iqtidarı tam olaraq bir vəhdət şəkildə bu layihənin dəstəklənməsinə və ümumiyyətlə normallaşma prosesinə dəstək verilməsinə, töhfə verilməsində lazımi zəruri addımlar atacaq.
Aydın Zahir müəllim. Və Zəngəzur dəhlizi eyni zamanda Azərbaycanla Türkiyə və Mərkəzi Asiya ölkələri arasında da bu əlaqələrin qurulmasında birbaşa iştirak eləyəcək. İstəyərik elə Türkiyədən bağlantı eləyək. Türkiyəli professor, Uludağ Universitetinin professoru Mehmet Yüce bu barədə bizə məlumatları çatdırsın. Mehmet bəy, hər vaxtınız xeyir olsun. Bilmək istərdik, ümumiyyətlə bu layihənin reallaşdırılması Azərbaycan-Türkiyə regional əlaqələr necə təsir eləyəcək? Zengezur koridoru sadece bir ulaşım projesi olarak değerlendirmemek gerekir. Bu güzergah Azerbaycan, Türkiye, Türk dünyası ve genel olarak Avrasya jeopolitiği açısından stratejik sonuçlar doğurabilecek çok boyutlu bir bağlantı projesidir. Azerbaycan açısına bakıldığında Nahçıvan ile doğrudan kara bağlantısı sağlanması anlamına geliyor. Bu da Azerbaycan'ın toprak bütünlüğünü sağlamış oluyor. Bu durum tabii ki sadece lojistik bir kolaylık değil, aynı zamanda Karabağ Savaşı sonrasında oluşan yeni reallik ve hatta yeni jeopolitik denklemde Azerbaycan'ın stratejik bütünlüğü güçlendiren önemli bir adımdır. Türkiye açısına bakıldığında ise Zengezur koridoru Orta Asya uzanan kesintisiz kara bağlantısının en önemli halkalarından birisini oluşturacaktır. Bu güzergah sayesinde Türkiye Kafkasya ve Türk dünyasıyla ekonomik, siyasi ve kültürel etkileşimi daha güçlü bir zemine oturtabilir. Aynı zamanda Türkiye'nin orta koridor üzerindeki Azerbaycan'la birlikte merkezi konumu daha da pekişecektir. Bugün dünyada küresel güç mücadelesi artık sadece askeri kapasite ile ölçülmediği göz önüne alındığında bu koridorun önemi daha da artmaktadır. Enerji hatları, lojistik ağlar, limanlar ve ticaret koridorları da devletlerin stratejik ağlarını belirleyen önemli unsurlar haline gelmiş bulunmaktadır. Özellikle pandemi süreci, Rusya-Ukrayna savaşı ve son dönemde İsrail-ABD ile İran arasında yaşanan gerilim, küresel tedarik zincirlerine ne kadar kırılgan ve aynı zamanda ne kadar önemli olduğu açık bir şekilde görülmüştür. Özellikle Hörmüz Boğazı çevresinde oluşan riskler enerji güvenliği konusunda yeniden dünyanın öncelikli gündemlerine biri haline gelmiş bulunmaktadır. Çünkü dünya enerji ticaretlerinin önemli bir bölümü bu dar geçiş hattına bağlı bir durumda. Bu nedenle alternatif enerji ve ticaret güzergahlarının geliştirilmesi artık ekonomik kadar stratejik zorunluluk olarak da değerlendirmektedir. Bu konuda tabii ki Zengezur koridorunun önemi ve alternatif olma potansiyeli daha da ön plana çıkmaktadır. İşte Zengezur koridoru bu noktada bir daha öne çıkmaktadır. Bu hat Hazar Havzası'ndaki enerji kaynaklarının Azerbaycan ve Türkiye üzerinde Avrupa'ya daha güvenli ve kesintisiz ulaştırmasına katkı sağlayabilecek önemli bir seçenek sunmaktadır. Aynı zamanda Çin'den Avrupa uzanan orta koridorun etkinliğini arttırarak Avrasya ticaretine yeni bir denge oluşturma potansiyelini taşımaktadır. Bu süreç Türkiye açısından yalnızca bir transit ülke olmanın ötesine bir anlam taşımaktadır. Türkiye enerji ve lojistik alanında bölgesel merkez konumu güçlendirme fırsatı elde etmiş olacaktır. Azerbaycan açısından ise koridor ekonomik çeşitlenme ve bölgesel entegrasyon kapasitesini arttırıyor. Bölgesel ölçekte değerlendirildiğinde ise Zengezur koridoru Güney Kafkasya bağlantısallığı ve ekonomik işbirliğini teşvik edebilecek bir model olarak öne çıkmaktadır. Eğer diplomatik dengeler korunursa ve karşılıklı kazanım anlayışı güçlendirilirse bu proje uzun vadede bölgenin istikrarına ciddi bir şekilde katkı sağlayabilecektir. Sonuç olarak Zengezur koridoru sadece bir ulaşım hattı veya güzergahı değil, aynı zamanda enerji güvenliği, ticaret çeşitliliği, bölgesel entegrasyon ve Avrasya jeopolitiği açısından stratejik bir projedir. Önümüzdeki dönemde bu koridorun etkileri sadece bölgesel düzeyde değil, küresel ekonomik ve siyasi dengeler üzerinde de hissedilecektir. Bu konuda uluslararası medyada çıkan haberler ve çıkan makalelerde Zengezur koridorunun önemi bir daha gündeme getirmiş bulunmaktadır. Çox sağ olun, minnətdarıq sizə. Qeyd eləyək ki, Türkiyədən iqtisadçı, professor Mehmet Yüce bizə Azərbaycan-Türkiyə əməkdaşlığı necə təsir göstərəcək deyə danışdı. Elman müəllim, bir məsələni sizdən öyrənmək istəyərdik. Bir hissəsini Mehmet bəy bu barədə məlumatlara çatdırdı. Azərbaycan, Türkiyə, ümumiyyətlə Türk dünyası üçün bu tip layihələr hansı imkanları yarada biləcək? Ümumiyyətlə, biz əgər
orta koridor və orta koridorun da tərkibində olan, məsələn, Turan ölkələri deyilir, Türk dövlətləri təşkilatı deyilir, müxtəlif adlar deyilir, amma hər bir halda Türk dövlətlərinə nəzər salsaq, Orta Asiya, üstəgəl Azərbaycan, Türkiyə və görürük ki, əslində bu ölkələrin birləşməsində bir qırıqlıq var idi. Bu qırıqlıq da məhz Zəngəzur tərəfdə idi. Yəni, bu ölkələr arasındakı birbaşa əlaqələrə mane olan kiçik bir 32-33 kilometrlik, bəli. Və tamamilə doğru buyurdunuz. Məqsədli şəkildə də 22-ci ildə elə yaradılmış bir məsələ idi ki, ayırsınlar bu bir ayırmaq üçün. Və nəticə etibarilə bu birləşmə baş tutur. Bu çox önəmlidir. Yəni, burada Orta Asiyanın Türkiyə ilə birləşməsi məsələsi var. Orta Asiyanın deməli, yaxın şərqə çıxışı məsələsi var. Azərbaycanın Naxçıvana birləşməsi var. Daha doğrusu, Naxçıvanla quru əlaqələrinin birbaşa təmini məsələsi var. Azərbaycanın birbaşa Türkiyə ilə quru birbaşa olaraq əlaqələrinin deməli, bərpası məsələsi var. Bunlar çox önəmli məsələlərdir. Ümumiyyətlə, müasir dövrdə, ticarətdə, iqtisadiyyatda ən önəmli məsələlərdən biri məhsulların daşınmasında maya dəyərindən aşağı düşülməsidir. Yəni, hal-hazırda siz bir məhsulun daşınmasında nə qədər çox maya dəyərini aşağı düşürə bilirsinizsə, siz rəqabət qabiliyyətini artırmış olursunuz. Bu çox önəmli bir məsələdir. Məsələn, mənim ən böyük gözləntilərimdən biri əslində məhz bu Zəngəzur dəhlizinin açılması nəticəsində ölkəmizə xüsusilə Çin və Şərqi Asiya ölkələrindən investisiya axınının güclənəcəyi ilə bağlıdır. Nə üçün? Çünki bir var, Çində istehsal olunan bir məhsulun orta koridor vasitəsilə Avropaya çatdırılması, bir də var ki, həmin məhsulun bir hissəsi və yaxud da bir neçə məhsulun Azərbaycanda istehsal olunması və yığılması və buradan Avropaya çatdırılması. Bu həm lojistik deməli, qənaət deməkdir, həm sürət deməkdir, həm məhsulların daha tez daşınması deməkdir. Ona görə düşünürəm ki, əlbəttə ki, bu Zəngəzur dəhlizi həm Türk dövlətləri arasında əlaqələrini möhkəmləndirəcək, artıracaq, ticarət əlaqələri çoxalacaq. Çünki biz Orta Asiya dövlətlərinə baxdıqda və o cümlədən Türkiyə, o cümlədən deməli, yaxın şərq ölkələri, ümumiyyətlə lazım, düşündüyümüzdən qat-qat artıq potensial var. Məsələn, belə deyək, bugün doymuş bazarlar var. Doymuş bazarlar ümumiyyətlə digər ölkələrin iqtisadiyyatları üçün o qədər maraqlı deyil. Çünki siz bugün Avstriya, Almaniya bazarına girməkdə çətinlik çəkərsiniz. Çünki o bazar artıq doyub. Orada bir rəqabət edəcək bir məhsulunuz da yoxdur ki, orada nəsə edə biləsiniz. Amma bugün bizim üçün Suriya, yaxın şərqin digər ölkələri, yəni həm ticarət əlaqələri baxımından, həm investisiya qoyuluşları baxımından, həm yəni müxtəlif məsələlərdə, həm məhsul satışı baxımından, həm ixrac baxımından çox cəlb edicidir. Bugün Azərbaycan açıq okeana çıxışı olmayan ölkələr siyahısındadır. Açıq okeana çıxışı olmayan ölkə əslində müasir dünyada qapalı ölkə deməkdir. Qapalı ölkə olmağın dezavantajları, çətinlikləri və problemləri haqqında saatlarla danışmaq olar. Bu sizin dünya okeanına çıxmama səbəbindən ixracınızı problem halına gətirir, məhsullarınızın maya dəyəri artır, rəqabət qabiliyyəti aşağı düşürür, digər ölkələrin kaprizlərindən asılı vəziyyətə düşürsünüz və s. və s. Və Zəngəzur artıq dəhlizi sizi birbaşa olaraq, çünki nəyə görə birbaşa olaraq mən deyirəm, Zəngəzurdan keçdikdən sonra Naxçıvan, Naxçıvandan sonra isə deməli Türkiyə, ondan sonra isə Qaradəniz və yaxud da Avropa ölkələri, yəni imkanlar qat-qat artır. Bir də imkanların artmasında burada önəmli məsələlərdən biri odur ki, biz həm də yaxın şərqə çıxışımız rahatlaşır. Yaxın şərq ölkələri ilə əlaqələrin artmasını mən şəxsən gözləntim çoxdur. Xüsusilə bizim istər kənd təsərrüfatı məhsullarımızın ixracı. Məsələn, cənab prezident Zəngilanla bağlı nahaq yerə demədi, ən önəmli rayonlarımızdan biridir. Çünki yəqin ki, hamımız bilirik, Zəngilanın torpağı Azərbaycanda rayonları arasında ən verimli, ən məhsuldar torpaqlardan birincisidir. Və bu torpaqda istədi nə əksəniz o bitir. Yəni, çox belə məhsuldar və bərəkətli torpaqları var. Və nahaq yerə deyil ki, ölkə prezidenti vurğuladı, ilk aqropark məhz Zəngilanda açılıb, Dost Aqropark, MMC.
və hal-hazırda 6000 hektar əhatə eləyir ərazini və 10.000 baş cins malqaraya çatıb sayı. Və onu da qeyd edeyim ki, məsələn, tutaq ki, bizim digər torpaqlarımız da var. Məsələn, Qubadlının torpağı yaxşıdır, məsələn, Kəlbəcər, Laçın və s. Amma hər bir halda bu Zəngilanın torpağı tamamilə fərqlidir və istənilən kənd təsərrüfatı məhsulu üçün uyğundur. Ona görə də bizim Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarından və o cümlədən Azərbaycanın digər rayonlarında hasil olunan, istehsal olunan, emal olunan məhsulların istər Türkiyə biraz açığı səmimi və real olsaq, o kənd təsərrüfatı məhsulları üçün ciddi rəqabət bir bazarıdır. Bizim üçün nisbətən çətin olur, çünki onların özləri də ixrac eləyir. Amma yaxın şərq ölkələrinə, xüsusilə körfəz ölkələrinə çatdırılmasında çox önəmli bir rol oynayacaq. Və də alternativdir. Yəni, İranla əgər hər hansı bir problemlərimiz olacaqsa, Bəndər Abbas və s. liman vasitəsilə Zəngəzur dəhlizi alternativ olduğu üçün bizim məhsullarımız da çox rahat bir şəkildə Suriya və yaxud da körfəz ölkələrinə çatdırıla bilər. O mənada mən düşünürəm ki, biz oturub bir fizibility study-də deyək də, məsələn, onu hazırlamış olsaq və yaxud da onun üzərində düşünmüş olsaq, mən düşünürəm ki, qat-qat artıq potensial imkanlarımız var və sadəcə olaraq biz bu dəhlizə Çindən Avropaya gedən məhsulların keçid dəhlizi kimi baxmamalıyıq. Biz bu dəhlizə qeyd etdiyim kimi birbaşa olaraq Azərbaycan iqtisadiyyatına hansı töhfələri verəcək, hansı dividendləri verəcək və dolayı hansı dividendləri verəcək və biz bu dəhlizdən maksimum necə istifadə edə bilərik, bu artıq ayrıca olaraq bir mövzudur. Elə istərdik ki, buyurun. Zəngəzur dəhlizindən danışarkən onun iqtisadi aspektləri mən deyərdim ki, siyasi və strateji əhəmiyyətindən bəlkə də kölgədə qalır. Siyasi strateji əhəmiyyəti daha önəmlidir. Baxın, o Orta Asiyadan Türkiyəyə quru bir bağlantı yaradır. Türk Dövlətləri Təşkilatının inteqrasiyası, istər mədəni inteqrasiyası, istər iqtisadi, ticari münasibətlər baxımından kifayət qədər önəmlidir. Hörmətli Məhəmməd Yücənin də müəllifi olduğu Orta Dəhlizlə bağlı İqtisadi Saatların Təhlili və Kommunikasiya Mərkəzində Orta Dəhliz, Perspektivlər və Reallıqlar adlı bir kitab buraxılıbdır. Bu məsələlər hamısı ilə Mehmet bəyin özünün müəllifliyi ilə orada əhatəli qeyd olunub. Hətta birgə elmi tədqiqatların, dəhliz boyunca birgə elmi tədqiqatların aparılması. Baxın, bu günləri rəqəmsallaşma ilə bağlı həmin Türk Dövlətləri Təşkilatı üzvləri həmin dəhliz üzərində, orta dəhliz üzərində proseslərin sürətləndirilməsi, çevikləşdirilməsi ilə bağlı, rəqəmsallaşma ilə bağlı birgə işçi qruplar yaradılırlar, birgə koordinasiya mərkəzləri yaradılır. Bütün bunlar hamısı Zəngəzur dəhlizinin yalnız iqtisadi deyil, siyasi strateji mahiyyətini, əhəmiyyətini qabardan məsələlərdir. Adəmən, elə biz birbaşa Azərbaycana, Qarabağ, Şərqi Zəngəzur iqtisadi rayonlarına təsirindən danışsaq, bir il yarımdan sonra artıq Zəngilana dəmir yolu xətti tamamilə istifadəyə veriləcək. Dövlət başçısı həm Ağdama, Xankəndiyə və bu layihələrdən də danışdı. Çox geniş miqyaslı infrastruktur layihələri həyata keçirilir. Həmin dediyimiz Qarabağın Azərbaycan iqtisadiyyatı reinteqrasiyası, necə deyirlər, yeni şeirinin yaradılması, oranın tamamilə dirçəldilməsi, sahibkarların cəlb edilməsi və s. baxımından Qarabağ üçün bu layihələrin əhəmiyyəti dəyərləndirək. Əlbəttə, Rasim, mənim belə bir söz var. Deyir ki, hərəkət həyat deməkdir. İstehsalın sonu satışdan asılıdır. Daha doğrusu davamlılığı, inkişafı satışdan asılıdır. Nəqliyyat, kommunikasiya çıxışları varsa, deməli davamlı tərəqqi var. Qeyd etdiyi bayaqları 85 km Horadiz-Ağbənd xətti artıq yaxın zamanlarda dəmir yolu döşənmiş olacaqdır və bu Araz iqtisadi zonasına daşımaları həyata keçirmək üçün sahibkarlara imkan verəcəkdir. Həm orada Araz iqtisadi zonasında çalışan sahibkarlar üçün, həm də eyni zamanda işğaldan azad olunan ərazilərdə çalışan sahibkarlarımızın məhsullarının lazımi bazarlara çıxarılmasında dəhliz öz deməli effektini verəcəkdir. Nəqliyyat çıxışı olan ərazilərin inkişaf tempi həmişə daha sürətlidir. Çünki məhsulun hər hansı bir istehsal sikli satışda tamamlanır da. İstehsal, satış, xammal, istehsal, satış. Bax, bu sirkulyativ prosesi təmin edən nəqliyyatdır. Və nəqliyyat varsa orada, burada bayaqlar hörmətli Elman müəllim də qeyd elədi, onun multiplikativ təsirləri. Nəqliyyat sahəsində çalışan tərəflərin müəyyən məişət iaşə ehtiyaclarla bağlı məişət iaşə müəssisələri, sahibkarların məhsulları saxlaması üçün saxlama anbarları, qablaşdırma ehtiyacları, bütün bunlar hamısı nəqliyyat layihələrinin qeyd etdiyimiz regionların inkişafına töhfəsini verməyə deməli imkan yaradacaqdır. Və bir məsələni də qeyd etmək istərdim. Dövlət başçısının çıxışlarında nəqliyyat dəhlizlərinə yalnız nəqliyyat dəhlizi kimi yanaşmaq deyil,
dəyər yaradan bir zəncir kimi yanaşmaq məsələsi var. Burada hörmətli Fuad müəllim qeyd elədi. Biz nəqliyyat dəhlizlərinə dəyər yaradan bir mənbə kimi baxmalıyıq. Niyə məhsulların bir qismi qablaşdırılmada həmin dəhliz boyunca Azərbaycan ərazisində olmasın, müəyyən məhsulların çeşidlənməsi aparılmasın. Bütün bunlar hamısı bir cümlə ilə, iki cümlə ilə ifadə olunsa da kifayət qədər böyük xidmət sektorunun inkişafı baxımından, məşğulluğun inkişafı baxımından kifayət qədər böyük deməli perspektivlər vədir. Və bu baxımdan hesab edirəm ki, nəqliyyat layihələrinin tam gücü ilə fəaliyyətə başlaması nəinki Azərbaycanın regionlarının inkişafına, ümumilikdə regionun inkişafına töhfə verəcək bir deməli komponent olacaqdır. Çox sağ olun. Fuad müəllim, biraz əvvəl Aqil müəllim də bu barədə danışdı. Qərbi marağı, şərqin marağı. Çindən Avropaya, qərbə uzanan kifayət qədər belə layihələr icra olunur və icra olunmaqdadır. Zəngəzur dəhlizi Azərbaycan üçün, region üçün iqtisadi əhəmiyyəti olsa da, qərb-şərq dövlətləri bu layihədə niyə bu qədər maraqlıdır? Onları maraqlandıran, cəlb edən hansı imkanları, üstünlükləri var? Rasim zaman gələcək, mən düşünürəm ki, çox qısa bir zaman kəsiyində biz bunun şahidi olacağıq. Bəlkə də artıq analitiklər, bu sahənin strategiləri, strateji beyinlər bu haqda fikirləri var. Sadəcə olaraq hələlik ki, bu ifadə kimi olsun ki, ictimaiyyətdə bölüşülmür. Bu günlərin Zəngəzur dəhlizi, mən sizi inandırım ki, bu Süveyş kanalına, Panama kanalına, düzdür, onlar su keçidlərində bu su nəqliyyatı, amma bu gün quru yolla, belə deyək, hərəkətin hər hansı A nöqtəsindən bir B nöqtəsinə görə ən cazibədar bir dəhlizlərdən biridir. Biz bunu bir gün həyata keçirməklə həqiqətən şərqlə qərbin arasında və yaxud fərqi yoxdur da, qərbdən də şərqin arasında bir hərəkət olmalıdır və yaxud da şimalla cənubun arasında həqiqətən regionda, bölgədə bir vacib, strateji vacib bir ən elastik dəhlizlərdən biridir. Burada nə baş verir, fikir verirsiniz. Bayaqlarım detallı şəkildə Aqil müəllim o rəqəmsal olaraq bildirdi. Mən indi təxmini də belə fikrimizi bildirək. Çin-Avropa arasında ticarət dövriyyəsi, misal üçün Böyük Britaniya daxil trilyonu artıq üstəliyir. Bilirsiniz, bu söhbət rəqəm deyiləndə bu bilinməlidir ki, izahlı olmalıdır ki, A nöqtəsindən Z nöqtəsindən bunun daşınması da baş verməlidir. Eyni zamanda Elman müəllim də çox gözəl məqamlara toxundu ki, bu daşınmalar zamanı şübhəsiz ki, Azərbaycan o geostrateji mövqeyindən istifadə edərək bölgələrdə yerli istehsalın həyata keçirilməsi istiqamətində hərəkətə gələcəyik. Bununla yanaşı mən sizə deyim, bölgədəki zəngin təbii sərvətlərimizi də nəzərə alaq. Büyünən Vejnəli yatağımız var, heç biz ondan danışmırıq. Eyni zamanda Bartaz 1, Bartaz 2 yatağımız var, porfirit yatağıdır ki, bu daş, bəzək üzlük daşlar sinifinə aid olsa da, bu günlərin oddan qorunan ən, belə deyək, əlverişli bir inşaat materialı kimi bu gün gündəmdədir və tələbatı da var bazarda. Və bu gün qısa zaman kəsiyində bunun bazara çıxması şübhəsiz ki, yaxın ölkələrdə də tələbatla qarşılayacaq. Amma biz indi haşiyə çıxdıq bu məsələdə. Dünya ölkələrinin, əsasən də bu günlərin indi biz ödəniş qabiliyyəti olan ən cazibədar məkanlardan biri Avropa. Şübhəsiz ki, Avropa istəyəcək ki, daxil etdiyi, ithal etdiyi məhsulların qiymət əmələ gəlmə prosesi daha ucuz olsun. Bayaq müəllim çox geniş o məsələyə toxundu. Mütləq şəkildə istehlakçılara daha ucuz çatsın. Eyni zamanda Çin çalışacaq ki, bu məsələlərdə qiymətlər öz dünyanın belə deyək, əmtəə bazası kimi qəbul eləyək də bu gün Çini. Çalışacaq ki, buna rəqabət bir qüvvə yaranmasın və bu istiqamətdə dediyimiz kimi həm şərqin, həm qərbin maraq dairəsindəyik. Bizim payımıza düşən odur ki, qısa zaman kəsiyində dediyimiz layihələri, nəzərdə tutduğumuz layihələrin texniki imkanlarını genişləndirək. Yəni ki, bu günlərim əgər zəncirdə hər hansısa bir tıxac formalaşacaqsa, dərhal biznes mühiti onun alternativini axtarmağa çalışacaqdır. Biz də ki, nəzər almalıyıq, istəyir şimalda, şimal qonşumuz, istəyir cənubda, cənub qonşumuz, hər biri öz
xarici siyasətinin bacarıqsızlığı ilə gündəmdədir və bu günlərim elə bunların bu formatda illərlə çıxışı demək olar ki, onları dünyadan təcrid edib. Bu yanaşmada da eyni zamanda da coğrafi nöqteyi nəzərdən bizim əlverişli yerləşməyimizdən biz mükəmməl istifadə etmişik. Sadəcə olaraq dediyimiz kimi konkret zaman və məkan çərçivəsində. Fatma müəllim, bu yalnız ölkəmizin coğrafi mövqeyi ilə əlaqələndirmir. Yoxsa dövlətin, dövlət başçısının irəli sürdüyü reallaşdırılan layihələr, nüfuz və s. Bir haşiyə çıxaraq bir məqamı deyim. Bayaqlar bizim hörmətli millət vəkilimiz də o məsələyə toxundu. Ancaq ki biz baxın 98-ci ildə 2013-cü ildə Çin tərəfindən irəli sürülən bir xətt, bir yolda belə deyək. 1998-ci ildə İpək yolu ifadəsinin gündəmə gətirilmişdi. Və yaxud daha illərlə öncə biz irəli getsək, yenə də deyirik, rəhmətli Heydər Əliyev tərəfindən 1983-cü ildən başlayaraq SSR Nazirlər Sovetinin birinci müavini vəzifəsində BAM-ın Baykal-Amur magistralının inşasına ikinci nəfəs verən bir şəxs olmuşdu. Söhbət nədən gelir? İdeologiya özü gətirir, ora çıxardır ki, biz infrastruktur, logistika, iqtisadiyyatda xüsusi əhəmiyyət kəsb edən bir məqam kimi hər zaman dəyərləndirmişik. Aydındır. Zaur müəllim, iqtisadçılarımız Fuad müəllim də xüsusilə vuruladı ki, Şərq, Qərb ölkələri əsasən bu layihənin reallaşdırmasında maraqlıdır. Amma geosiyasi riskləri də biz nəzərə alsaq, dediyimiz kimi bugün konfliktlər də həm də nəqliyyat qovşaqlarına sahib olmaq uğrunda gedir. Şimal-Cənub qonşumuzu da adlarını qeyd etdi. Biz bu layihəni reallaşdırırıq, Azərbaycan kifayət qədər vəsait sərf edir. Mane olan qüvvələrlə necə mübarizə aparılmalıdır sizcə? Çünki hər bir dövlət istəyər ki, məhz logistik xətləri onların ölkələrin ərazisindən keçsin və daha çox mənfəətli olar əldə eləsin. Təşəkkür edirəm. Rasim müəllim, mən fikirlərimi çatdırmazdan öncə Fuad müəllim dediyi bir məqamla başlamaq istərdim. Zəngəzur dəhlizi ən cəlbedici nəqliyyat dəhlizlərindən biridir. Bu fikirdən başlamaq istərdim. Nə üçün? Əslində biz Azərbaycan istər Ulu Öndərin zamanında, istər Prezident cənab İlham Əliyevin prezidentliyi dönəmində Azərbaycan bir təhlükəsizlik sülh adasına çevrilmişdir. Yəni, baxmayaraq ki, torpaqlarımız 30 il ərzində, torpaqların işğal altında olduğu dönəmdə də biz istər əsrin müqaviləsinin imzalanması, o dövrdə torpaqlarımız işğal altındaydı, müharibə vəziyyətindəydi. Amma buna baxmayaraq, Ulu Öndərin həyata keçirdiyi uzaqgörən siyasətin nəticəsi olaraq çox milyardlı layihələr imza atıldı. Və həmin dövrdən başlayaraq, bayaq qeyd edildi, istər tarixi İpək yolunun bərpası, istər yenə də enerji təhlükəsizliyi ilə bağlı layihələrin həyata keçirilməsi məhz həyata keçirilən bu siyasətin nəticəsidir ki, Azərbaycan bir təhlükəsizlik adasına çevrildi. Etimad mühiti yaradıldı, Azərbaycana olan etimad davamlı olaraq artdı, sabitlik təmin edildi və bunun nəticəsi olaraq da bugünə qədər Azərbaycan iqtisadiyyatına 350 milyard dollara yaxın investisiya yatırılıb. Bütün hamısı, bunların hamısı qeyd etdiklərim, istər Ulu Öndərin zamanında yaradılan bir mühit, əlverişli mühit, sabitlik, o cümlədən də Prezident cənab İlham Əliyevin dünya miqyasında artıq tanınmış, nüfuzlu bir liderə çevrilməsidir və biz Avropanın enerji təhlükəsizliyində Azərbaycanın mühüm roluna diqqət çəkirik. Azərbaycan artıq Avropanın enerji təhlükəsizliyində heç şübhəsiz ki, əsas rola əhəmiyyətli bir rola malik olan əhəmiyyətli bir dövlətdir. Avropa liderləri də istənilən vaxt Azərbaycanda səfərləri zamanı bununla bağlı öz fikirlərini səsləndirilər və diqqət çəkmək istədiyim məqam ondan ibarətdir ki, məhz Azərbaycanda yaradılan bu təhlükəsizlik mühiti, sabitlik və etimad gələcəkdə heç şübhəsiz ki, Zəngəzur dəhlizinin də səmərəli şəkildə fəaliyyət göstərməsinə imkan verəcək. Bayaq qeyd olundu, hörmətli qonaqlar qeyd etdilər, istər şərq-qərb, istər cənub, şimal-cənub marşrutunda əsas önəmli rola malik olacaq Zəngəzur dəhlizi. Unutmayaq ki, istər biz Vaşinqton görüşündən sonra bunu dəfələrlə qeyd etmişik, istər ABŞ tərəfi olsun, istər Avropa İttifaqı, Mərkəzi Asiya istiqamətində onların maraqları davamlı olaraq artmaqdadır. Afrikada müəyyən mənada qeyri-sabitliyin hökm sürülməsi Mərkəzi Asiyada olan kritik metallara, o cümlədən uran ehtiyatlarına marağın artmasına səbəb olmuşdur və bu ehtiyatların da istər kritik metalların, istərsə də uranın ən təhlükəsiz şəkildə daşınması üçün ən əlverişli nəqliyyat
nəqliyyat vasitəsi hazırda dəmir yolu vasitəsilə hesab olunur və məhz gələcəkdə də biz bilirik, keçən il Avropa İttifaqı ilə Mərkəzi Asiya ölkələri arasında bir sammit təşkil edildi və həmin sammit zamanı keçirilən müzakirələr zamanında həmin ölkələr arasında istehsal olunan, yəni kritik metalların və indi gələcəkdə uran da nəzərdə tutulur, həmin məhsulların məhz orta dəhliz üzərindən şübhəsiz ki, orta dəhlizin əsas açar ölkəsi olan Azərbaycan üzərindən nəqli də nəzərdə tutulur və eyni zamanda və hörmətli qonaqlar da qeyd etdiyi kimi təkcə bu nəqliyyat dəhlizinə, Zəngəzur dəhlizinə sırf nəqliyyat koridoru kimi, nəqliyyat dəhlizi kimi yox, o cümlədən də bir dəstəkləyirəm ki, o fikirləri dəyər yaradan bir marşrut kimi diqqətdə saxlamaq lazımdır. Gələcəkdə bu marşrut üzərində yerləşən ərazilərin də iqtisadi baxımdan inkişafına, o cümlədən əlavə investisiya cəlbinə imkan verəcək layihə olacaq. Bu gün dünyada münaqişələr, müharibələr hər gün daha da artmaqdadır. Elə bunun bu səbəbdən və alternativlər axtarılır dünyada. Bu ölkələrdən biri də məhz Azərbaycandır, onun reallaşdırdığı layihələrdir. Əsasən dünyanın diqqəti yaxın şərqə yönəlib. Ona görə təşkil edərdim ki, yaxın şərqdə baş verən proseslər və bu proseslərin fonunda Azərbaycanın dediyimiz kimi diktə etdiyi bu layihələrin əhəmiyyəti nədən ibarətdir? İlk olaraq hal-hazırda yaxın şərqdə baş verən proseslər hansı səmtdə inkişaf edir? Sülh müqaviləsi imzalanacaq, amma tərəflərin tələbləri nədən ibarətdir? İran parlamentinin sədrindən bir açıqlama var. Qısa olaraq nəzər yetirək, sonra elə bu istiqamətdə müzakirələrimizə start verək, başlayaq. Münaqişələrin həlli ilə bağlı ABŞ tərəfinə təqdim etdiyimiz 14 maddəli planın alternativi yoxdur. Bu təklifdə də qeyd olunduğu kimi, İran xalqının hüquqlarını tanımaqdan başqa çıxış yolu mövcud deyil. Hər hansı başqa yanaşma tamamilə təsirsiz olacaq və yalnız yeni uğursuzluqlarla nəticələnəcək. Vaşinqton bu prosesi nə qədər gecikdirsə, ABŞ vergi ödəyiciləri bir o qədər çox xərc çəkməli olacaqlar. Elman müəllim, biz İran tərəfinin mövqeyini diqqət yetirdik. Amerika Birləşmiş Ştatları prezidenti Trump tərəfindən sərt cavab oldu, açıqlama oldu ki, biz bu tələbləri yerinə yetirməyəcək. Sizcə belə olan halda hər hansı bir sülhdən, sülh müqaviləsindən hazırda söhbət gedə bilər? Ümumi vəziyyət nə yerdədir? Ümumiyyətlə, Rasim müəllim, 28 fevral bu müharibənin başlandığı gündən indiyə qədər keçən dövr ərzində tərəflərin hər hansı bir real yaxınlaşması və yaxud da sülhdən açığı söhbət gedə bilməzdi. Çünki biz hal-hazırda atəşkəs dövrüdür, sülh deyil, bu başqa-başqa məsələlərdir. Çünki tərəflərin mövqeyi 180 dərəcə bir-birindən fərqlənir. Birincisi, hər iki tərəf özünü qalib hesab edir. Yəni, hər iki tərəfin qalib olduğu bir masada sülh müqaviləsi olmaz. Bu aydın məsələdir. İkinci məsələ ondan ibarətdir ki, açığı hər iki tərəf bir-birinə qarşı bir gözləmə mövqeyi tutub. Çünki belə mən bir neçə rəqəm deyim. Bugün İranda iqtisadi vəziyyət, əslində Amerika onu gözləyir, iqtisadi vəziyyətin İranda çökməsini, iqtisadiyyatın və bugün İranın fiskal gəlirlərinin 65%, ümumdaxili məhsulun 25%, ixracın 80%-i Hörmüz boğazından keçir. Hörmüz boğazı hesabına qazanılır. Hörmüz boğazının bağlanması bugün ümumdaxili məhsulun 25% aşağı düşməsi deməkdir, fiskal gəlirlərin 65% aşağı düşməsi deməkdir, daha çox da hökumət maaşları və s. oradan verilir. Və nəticə etibarilə bugün İran iqtisadiyyatında mən başqa bir rəqəm deyim, rəsmi inflyasiya 60%-dir. Amma qeyri-rəsmi hesabların inflyasiyası 100%-ə yaxındır. Və artıq təxmini hesablamalar onu göstərir ki, İran iqtisadiyyatının dözmə dərəcəsi hardasa 4-5 aydan çox deyil. Amerika bunu gözləyir. İran isə gözləyir ki, yüksək neft gəliri, deməli neft qiymətləri, qaz qiymətləri, o cümlədən gübrələrin və s. oradan keçməməsi nəticəsində artması, qiymətlərin artması iqtisadiyyatlara müəyyən problemlər yaradacaq. Amerika faizləri aşağı düşürə bilməyəcək. Bütçə deməli xərcləmələri, bütçə kəsiri daha yüksək olacaq və bu Trumpa qarşı təzyiq formalaşdıracaq və Trump məcbur olacaq İrana güzəştlik etməyə. Yəni bu dəqiqə hər iki tərəfin bir-birinə qarşı münasibəti budur, gözləmə mövqeyi. Ona görə də qarşılıqlı olaraq güzəşt heç bir tərəf etmək istəmir, çünki güzəşt edilməsi artıq təslim olmaq deməkdir. Bu məsələ çox önəmlidir. İkinci məsələ ondan ibarətdir ki, açığı reallıq var. Çünki reallıq bundan ibarətdir ki, artıq bugün İrana qarşı mövqe tutan dövlət təkcə ABŞ, İsrail deyil.
artıq körfəz dövlətlərindəki mövcud iqtisadi problemlər, artıq o toxunulmazlıq, təhlükəsizlik imicinin pozulması körfəz dövlətlərində həmin dövlətlərdə İrana qarşı çox kəskin ritorikanın yaranması və yaxud da mövqeyinin formalaşmasına səbəb olub. Ona görə də artıq bugün elə bir vəziyyət formalaşıb ki, Amerika Birləşmiş Ştatları, Trump administrasiyası istəsə belə İrana güzəştə gedə bilməz. Yəni formalaşan vəziyyət budur. O zaman Amerika Birləşmiş Ştatlarının özünə qarşı çox böyük bir təzyiq formalaşır. Ona görə burada gözləmək ki, burada sülh tərəflər qarşılıqlı masaya oturacaqlar. Çünki elə məsələlər var ki, məsələn İran deyir ki, mən faktiki olaraq uranı zənginləşdirəcəm, amma dinc məqsədlər üçün, amma silah əldə etməyəcəm. ABŞ deyir ki, yox, çünki bu bir dəfədə səsləndirilmiş fikir olub. Sonra biz gördük ki, sən bunu yəni silah məqsədi ilə digər məqsədlər üçün zənginləşdirməyə çalışmısan. Yəni və digər məsələn, tutaq ki, İran deyir ki, mən Hörmüz boğazından keçən gəmilərdən haqq alacağam və artıq bunu Trump yadınızdadırsa buna isti vaxtı, dedi pul qazanmaq vaxtıdır. Amma dünyanın müəyyən mərkəzləri, o cümlədən Britaniya, o cümlədən Avropa və digər ölkələr bu məsələdə kəskin mövqe ortaya qoyduqdan sonra bu məsələ gündəmdən qalxdı və qeyd olundu ki, bu məntiqsizdir. O zaman dünyada beynəlxalq hüquqda ciddi dəyişikliklər etməyə ehtiyac var. Çünki dəniz keçidlərinin hamısı beynəlxalq hüquqa görə pulsuzdur və heç bir ölkə ondan digər ölkələrə qarşı istifadə edə bilməz. Bir də orada Süveyş kanalının burada Hörmüz boğazı ilə müqayisə olunması bu artıq bir savadsızlıqdır. Çünki Süveyş kanalı süni bir kanaldır. Ora investisiya qoyulub, pul xərclənib və oradan ona görə də o qoyulan xərc və yaxud da ki, o əgər kanal düzəlibsə, onun sonradandan onun pullu olması təbiidir. O cümlədən Panama kanalı. Amma bu kanalda heç bir investisiya qoyulmayıb. Bu Allahın bəxş etdiyi bir boğazdır, belə yaradılan bir şey. Ona görə də orada bu söhbət gedə bilməz. O səbəbdən, yəni qoyulan bir çox məsələlər var, onlar da məntiqsizdir. Yəni həm məntiqsizlik var, həm ego var, həm qarşılıqlı etibarsızlıq var, həm hər iki tərəfin özünü qalib elan etməsi var, həm geri yolun artıq olmaması var, həm iqtisadiyyatların kifayətdə çökməsi var, həm digər dövlətlərin təzyiqi var. Düşünürəm ki, ona görə də artıq sülh ehtimalı demək olar ki, heç 5%-in üzərində belə deyil. Amma Pakistan tərəf hesab edir ki, danışıqlar baş tuta bilər və bu İslamabadda olacaq. Yenə belə bir təkliflə Pakistan tərəfi çıxış edib. Elə bu ölkənin Rusiyadakı səfirinin bu istiqaməti bir açıqlaması var. Ona da nəzər yetirək. İslamabad çox güman ki, ABŞ-İran danışıqları üçün platform olaraq qalacaq, çünki həm İran, həm də ABŞ rəhbərliyi Pakistanda danışıqlar aparmaq və razılaşma bağlamaq üçün hazırlıqlarını və istəklərini ifadə edib. Pakistan iki nümayəndə heyətini qəbul etməkdən məmnun olardı. Hər iki ölkə bizi dürüst vasitəçi hesab eləyir və biz onlara vəziyyətlə bağlı obyektiv qiymətləndirməmizi təqdim etmişik. Pakistan tarixən dəfələrlə bu rolda çıxış edib. Hazırda tərəflər arasında məsafədən məlumat ötürürük və əgər onları ortaq anlaşmaya gətirə bilsək, İslamabad həmin görüşün platformasına çevriləcək. Biz əvvəllər də ABŞ-ni Əfqanistan məsələsində, Körfəz ölkələrini isə Yəmən müharibəsi ilə bağlı xəbərdar etmişik və zaman qiymətləndirməmizin doğru olduğunu göstərdi. İran kimi 93 milyon əhalisi və geniş ərazisi olan bir ölkəni yalnız hava kampaniyası ilə məğlub etmək mümkün deyil, hər hansı quru əməliyyatı isə son dərəcə fəlakətli nəticələr verə bilər. Hakan müəllim, sizin fikrinizi öyrənmək istəyərdik. Hal-hazırda biz yaxın şərqdə baş verən proseslərə baxsaq, bu daha çox iqtisadi maraqlar üzərindən gedən bir müharibəyə oxşayır. Bu baxımdan sizcə Hörmüz boğazı bağlı qalarsa, bu yeni bir müharibəyə, yeni bir savaşa gətirib çıxara bilər və ümumiyyətlə Hörmüz boğazı ətrafına baş verən prosesləri dəyərləndirək. Hesab edirəm ki, Hörmüz boğazı ətrafında bu münaqişənin uzun müddət davam etməsi mümkün deyil. O mənada ki, qeyd olunduğu kimi, həm İran iqtisadiyyatının davamlılığı baxımından, həm eyni zamanda biz nə qədər alternativ enerjilərdən, yaşıl enerji mənbələrindən danışsaq da, nə qədər bu qlobal çağırışlar kimi bu məsələlərə aktuallığını qəbul etsək də, amma hələ uzun illər neft və qazdan dünya sənayesi asılı bir vəziyyətdədir. O baxımdan da Hörmüz boğazının bağlı qalması xüsusilə yaxın şərqdə bir sıra ölkələrin iqtisadi tənəzzülünə, iqtisadiyyatının geriləməsinə gətirib çıxaracaqdır. Eyni zamanda yalnız boğazdan Çinə
İran deməli 2 milyon ton gündə neft ixrac edirdi. İranın özünün digər dünya dövlətləri ilə elə bir iqtisadi əlaqələrinin olmamasını, sanksiya altında olmasını nəzərə alsaq, hesab edirəm ki, bu İran iqtisadiyyatı üçün də uzun müddətli davam edəcək bir hal deyil. Amma ümumilikdə Rasim müəllim, görünən mənzərə belə təsir bağışlayır ki, mövcud durum hər iki tərəfə hardasa sərf edir. Elə hər kəs qarşı tərəfi ittiham edir, hər kəs özünü qalib hesab edir. Elman müəllim qeyd elədiyi kimi, ortada ciddi bir, belə deyək də, şübhəsiz ki, bütün münaqişələrin sonu müəyyən bir güzəştlə həll olunmalıdır. Yəni burada qeyd olunduğu kimi quru mübarizəsinin başlaması mümkün deyil. Kənardan bəyanatlar verməklə də bu gərginliyin davam etməsi iqtisadi tərəqqilərin, iqtisadi göstəricilərin aşağı düşməsinə gətirib çıxaracaqdır. Amma bunun qarşılığında baxın, burada Hörmüz boğazının bağlı qalması həm də dünyanı alternativlərin gündəmə gəlməsinə, alternativlərin ortaya gəlməsinə, belə deyək də, təşviq edir, sövq edir. Artıq Yaxın Şərqin müəyyən ölkələri bir sıra limanlar vasitəsilə öz ixraclarını müəyyən qismini də olsa təmin etməyə çalışırlar. Eyni zamanda Avropa ölkələri Azərbaycanla bağlı qaz ixracında, qaz razılaşmalarında müəyyən addımlar atdılar. Yəni bütün bunlar həm də dünyanı yalnız Hörmüz boğazı ümidinə qalmamaq, alternativlər barədə düşünməyə vadar edir. Bu mənada bu iqtisadi çətinliklər, iqtisadi gərginliklər yaxın gələcəkdə dünyanın alternativlər vasitəsindən inkişafı üçün də müəyyən bir komponentlər formalaşdıra bilər. Amma ümumilikdə Hörmüz boğazının bağlı qalması, xüsusilə Yaxın Şərq ölkələri, xüsusilə Oman, Suriya, Qətər, o Hörmüz boğazından 100% ixracını Hörmüz boğazı vasitəsilə reallaşdıran ölkələr üçün iqtisadi tənəzzül yaxın gələcək üçün qaçılmazdır. Amma burada bir nüans da var. Yəni, dünyanın bir çox ölkələri artıq yanacaq ehtiyatlarının, neft ehtiyatlarının azalmasını, konkret sayılı günlərdə ehtiyatlarının olmasını vurğulayır. Burada həm də eyni zamanda Amerikanın Avropa enerji bazarında müəyyən mənada yerləşməsi, xüsusilə hava nəqliyyatı yanacağı ilə bağlı Avropa bazarlarında Amerikanın möhkəmlənməsi ilə müşahidə edilir. Yəni burada bu baxımdan əvvəl qeyd etdiyim kimi hər iki tərəfə sərf etmək baxımından, yəni Amerika Avropanın enerji bazarında möhkəmlənir, İran isə artıq belə deyək də, Hörmüz boğazı üzərində daha çox hüquq almağa cəhd edir. Əlbəttə, istər beynəlxalq hüquq baxımından, istər Hörmüz boğazlarla, keçidlərlə bağlı beynəlxalq sənədlərdə, məsələn, Hörmüz boğazı uzun müddət bağlı qalarsa, dünyanın aparıcı dövlətləri bununla bağlı prosesə qoşula bilər və bu daha arzu edilməyən nəticələrə gətirə bilər. O baxımdan da, əlbəttə, Hörmüz boğazının uzun müddətli qapalı qalması ümumi dünya iqtisadiyyatı üçün müəyyən, belə deyək də, mənfaatlara gətirib çıxala bilər. Amma eyni zamanda qeyd etdiyim kimi, alternativlərin də formalaşmasına bir zərurət yaradır. Burada yer gəlmişəli yanacağın qiymətindən danışdıq. Dünyada yanacağın qiymətinin artması ilə bağlı narahatlıq həm də Birləşmiş Ştatlarda hiss olunur. Elə ABŞ prezidenti Donald Trumpdan bir açıqlamadan qısa bir hissəyə nəzər yetiririk. Sonra yenə müzakirəmiz olacaq. Qiymətlərin kəskin bahalaşması səbəbindən yanacaq üzrə federal vergilərin tətbiqini müvəqqəti olaraq dayandırmağı planlaşdırırıq. Bu qərar nə qədər lazımdırsa bir o qədər də qüvvədə qalacaq. İran ətrafındakı vəziyyət sabitləşdikdən sonra benzin və neft qiymətləri ciddi şəkildə ucuzlaşacaq. İranla bağlı əməliyyatlar qlobal enerji bazarında dəyişikliklər yaradıb və bir çox ölkə yenidən ABŞ neftinə üstünlük verməyə başlayıb. Hörmüz boğazındakı risklər enerji tədarükündə çətinliklər yaradıb, buna görə də yaxın şərqdəki idxalçı ölkələr alternativ mənbələrə yönəlib və bundan ən çox faydalanan tərəf ABŞ olub. Fatman, maraqlı bir açıqlamadır. Çünki hal-hazırda Birləşmiş Ştatlarda benzinin, dizel yanacağın kəskin bahalaşması bir sıra narazılıqlara səbəb olsa da, bəziləri Amerika Birləşmiş Ştatları iqtisadiyyatına da bunun zərbə vurduğunu qeyd edirlər. Amma Trumpın açıqlamasından göründü ki, dünya artıq Amerika Birləşmiş Ştatları yanacağına, neftinə maraq göstərməyə başlayacaq. Bu kontekstdə Birləşmiş Ştatların qazancı və yaxud itirdikləri nədir? Demək, burada gəlin biz iki bucaqdan baxaq da, daxili istehlak bazarı və xarici ticarət, Amerika Birləşmiş Ştatlarının xarici ticarəti nöqteyi nəzərdən. Əlbəttə ki, bu prizmadan yanaşsaq, Trumpın bugün dedikləri ki, Amerika Birləşmiş Ştatlarının bugün neft bazarına marağın artması bu tamamilə aydın məsələdir. Çünki nəzərə almaq lazımdır, Hörmüz keçidindən bu 20% dünya bazarına
çıxan neftin şübhəsiz ki, əvəz olunması hardasa öz əksini tapmalı idi. Aydın məsələdir ki, bu qəbildən olan zəngin karbohidrogen ehtiyatları olan ölkələrə maraq artır. Ancaq eyni zamanda bu gün birjalarda qiymətlərin, yanacağa, neftə olan qiymətlərin bahalaşması, ardıcıl olaraq da dizel və benzinin bahalaşması aydın məsələdir ki, daşınmanı artırır. Daşınma öz növbəsində istehlakçıların xərclərini artırır, yəni bahalaşma prosesi gedir. Bununla da iş bitmir axı. Bilirsiniz ki, Örmüz keçidində eyni zamanda dünya bazarlarında yanacaq və daşınmanı bahalaşdıran bir göstərici, eyni zamanda dünya ərzaq sektoruna da artıq, kənd təsərrüfatı sektoruna da öz təsirini göstərir artıq. BMT-nin ərzaq təhlükəsizliyi proqramı üzrə verdiyi bülletenlərdə mart ayında biz ümumilikdə indeksin 2,6% bahalaşması şahidi olduqsa, yəqin ki, indi aprel ayının da açıqlaması yaxın günlərdə veriləcək. Tam əminliklə demək olar ki, bu bahalaşma davam edir. Çünki bölgədə gübrə istehsalı üzrə dünyanın bəzi hallarda elə növ gübrəsi var ki, 40-50%-ca təmin edən bir bazar tamamilə təchizat zənciri dayandırılır. Və belə olduğu halda artıq əsasən də buğda, düyü, qarğıdalı istehsalında artıq zəncirvari qiymət əmələ gəlmə prosesinə mənfi təsirlər göstərilir və beləliklə də bu proses yenə də dolayı yolla bu bütün dünya birjalar, ümumiyyətlə dünya birjasında gedən prosesin sərhəddi yoxdur, dövləti yoxdur. Bu hər kəsə təsir edir. Bu gündən dünya bazarlarında bahalaşma olacaqsa, biz Azərbaycan bunu ithal edəcəksə, bu bizə də o inflyasiyanı gətirib çıxaracaq. O cümlədən də Amerika Birləşmiş Ştatları prezidentinin çıxışında bu prizmadan yanaşaq ki, bəli, xarici ticarət nöqteyi nəzərdən müştərilərin artması üzləşirlər, amma eyni zamanda daxili bazarda istehlakçıların xərclərinin artırılması və bununla da haqlı narazılıqla üzbəüz qalmış olurlar. Aydın oldu. Zaur müəllim, sizdən bu baş verənlərin birbaşa Azərbaycana təsirindən istəyərdik ki, fikirlərinizi öyrənək. Bölgəmizdə bu hadisələr, bu müharibə, savaş, münaqişə baş verir. Azərbaycan və İran arasında yarım milyard dolların üzərində bir ticari əlaqələr var da, bu əlaqələrə də təsir edir və yaxud da ki, digər bir misal çəksək, deyək, Yaponiya artıq Azərbaycandan yanacaq almağa başlayır və yaxud da fürsətləri necə dəyərləndiririk? Qısa olaraq Rasim müəllim, hörmətli həmkarların dediyi bir fikirlərə, qeyd etdikləri fikirlərə əlavə etmək istərdim. Münaqişənin davam etməsi baxımından Aqil müəllim qeyd etdi, əsas şərqdə əsas idxalçı ölkələrdən birinin Çin olması. Heç şübhəsiz ki, burada Çin faktorunu unutmaq olmaz. Unutmayaq ki, sabahdan etibarən səhv etmirəmsə 13 maydan ABŞ prezidentinin Çinə dövlət səfəri, yəni ən yüksək səviyyəli səfər nəzərdə tutulub və münaqişə müəyyən mənada münaqişədə biraz sabitlik müşahidə edilən dönəmdə də bu sabitliyin məhz ABŞ prezidentinin Çinə təxirə salınmış səfəri öncəsi planlaşdırıldığı qeyd olunur. Bütün bunlar ona demək əsas verir ki, hazırki məqamda baxmayaraq ki, indi qeyd edildi, tərəflər üçün, hər iki tərəf üçün münaqişənin davam etməsi müəyyən mənada sərfəlidir, amma münaqişənin davam etməsində də tərəflər maraqlı deyil. Münaqişə prosesində biz ABŞ-a dəstək, digər dövlətlərin, hətta NATO dövlətlərinin dəstək vermədiyinin şahidi olduq. Bunu davamlı olaraq ABŞ prezidenti də qeyd etmişdir və indiki məqamda müharibənin dayandırılması üçün, necə ki, müharibənin başlanması üçün ABŞ və İsrail tərəfini bir tandem şəkildə hərəkətə keçdilər. Müharibənin dayandırılması üçün də əsas şərtlərdən biri hesab edirəm ki, ABŞ və İsrail tandeminin bircə qərar qəbul etməsidir, razılıq əldə edilməsidir. Baxmayaraq, unutmayaq ki, İsrail tərəfi davamlı olaraq qeyd edir ki, İranın zənginləşdirilmiş uranı ölkə ərazisindən çıxarılmayacaq münaqişəni bitmiş hesab etmirik. Və digər şərt isə, İran tərəfinin şərti isə həmin uranın, zənginləşdirilmiş uranın 3-cü ölkəyə təhvil verilməsi şərti ilə o zəmanət nöqteyi nəzərindən ki, əgər ABŞ münaqişədə razılaşmadan çıxarsa, həmin 3-cü ölkə zənginləşdirilmiş uranı İrana qaytarsın və indiki məqamda Çin səfəri öncəsi, Çin danışıqları öncəsi düşünmək olar ki, yəni əsas problemli məsələ olan zənginləşdirilmiş uran məsələsi məhz Çində danışıqlar prosesində müzakirə obyekti ola bilər və gələcəkdə ehtimal edilə bilər ki, münaqişənin həlli üçün məhz həmin zənginləşdirilmiş uranın 3-cü ölkəyə indi ehtimal etmək olar ki, Çinə təhvil verilməsi baş tutsun və
nəhayət bundan sonra ABŞ tərəfi müharibədən qalib çıxdığını bəyan edərək, münaqişənin bitdiyini bəyan edərək, eyni zamanda İran tərəfi də şübhəsiz ki, özünü məğlub hesab etmir. Bayaq Elman müəllim də qeyd etdi. Bu məqamda, yəni hər iki tərəfin özünü qalib hesab etməsi mövqeyində olması danışıqlar prosesini xeyli çətinləşdirir. Sizin sualınıza gəldikdə isə heç şübhəsiz ki, biz istər keçən ilin iyun ayında baş verən münaqişə zamanı, istərsə də indiki münaqişə zamanı Azərbaycan tərəfinin atdığı uzaqgörən addımları biz şahidlik etdik. Baxmayaraq ki, İran ərazisindən Azərbaycan Naxçıvan bölgəsinə uçuş aparatı tərəfindən hücum edilmişdir. Amma bundan sonra təbii ki, Azərbaycan tərəfi istər iki tərəfli təmasda, istərsə də müxtəlif platformalarda bu məsələnin araşdırılması ilə bağlı İran tərəfinə sorğu göndərmişdir və hələ də yəni bu sorğuya bir cavab gözləyir. Amma buna baxmayaraq paralel şəkildə Azərbaycan öz humanist addımlarını da həyata keçirdi. İstər Azərbaycan üzərindən üçün digər ölkələrin istər diplomatlarının, istər vətəndaşlarının Azərbaycan üzərindən təxliyəsi məsələsi, o cümlədən də İran xalqına humanitar yardım göstərilməsi istiqamətində mühüm addımlar atdı. Bu istər İran prezidentinin vasitəsilə, istərsə İran Xarici İşlər Naziri vasitəsilə də Azərbaycanın bu addımı xüsusilə təqdir edildi. Və bu münaqişə gedən zamanda da mən bayaq qeyd etdim, təhlükəsizlik məsələsi, etibarlı tərəfdaş, sabitlik məsələsi önəm kəsb edir dəhlizlərin işləməsi nöqteyi nəzərindən və bu orta dəhlizdə əsas açar ölkələrdən biri olan Azərbaycanın da tutduğu bu mövqe, ölkədə yaradılan bu sabitlik, təhlükəsizlik mühiti heç şübhəsiz ki, istər şimal, məlumdur Ukrayna-Rusiya münaqişəsi səbəbindən həmin dəhlizin işləməsi, fəaliyyət göstərməsi dayanıb və o cümlədən Cənub dəhlizi bütün planların məhz bu dəhliz üzərindən, indi biz danışdıq Zəngəzur dəhliz üzərindən, orta dəhliz üzərindən yönəlməsinə gətirib çıxarıldı ki, bu da heç şübhəsiz ki, həyata keçirilən uğurlu xarici siyasət kursunun nəticəsidir və davamlı olaraq Azərbaycanın dünya miqyasında nüfuzunun artmasını göstərəcək. Aydındır. Elman müəllim, biraz əvvəl siz İran iqtisadiyyatına bağlı bir statistik göstəriciləri xatırlatsınız və eyni zamanda bu savaş həm də ona görə tarixə düşəcək ki, tərəflər heç bir tərəf bir-birini məğlub hesab etmir, hər tərəf qalib hesab edir. Sizin dediyiniz rəqəmlərə nəzər yetirsək, çox az vaxtımız var. Hansı ölkə məğlub və yaxud da ki, birbaşa İranı məğlub hesab etmək olar mı? Açığı, Amerika Birləşmiş Ştatlarının manevr imkanları çoxdur. Yəni ki, o istənilən zərərlərini kompensasiya edə bilir və bugün Amerika Birləşmiş Ştatları əldə etdiyi o zərərlər belə deyək, onları kompensasiya edir artırılan neft hasilatı ilə. Onu qeyd edeyim ki, İran deməli gündəlik neft hasilatı 3,1 milyon barel idi 28 fevrala qədər və bunun 1,7-1,8 milyon barelini ixrac eləyirdi. Artıq həmin ixrac olunan 1,7 milyon barel Amerika Birləşmiş Ştatları və Ərəbistan tərəfindən demək olar ki, kompensasiya olundu. Yəni onların hər ikisi cəmi həmin iki ölkənin istehsalı artırması İran neftini artıq əvəzlədi. Qalır Körfəzdən keçən o 20 milyona yaxın neft artıq onun da 9 milyona yaxını kompensasiya olunub. Şərq-Qərb kəməri vasitəsilə hal-hazırda kəmər tam olaraq işləyir və s. Yəni manevr imkanları var. Mən bu bayaqlarım sizin bir sualınız var. Yəni Amerika üçün manevr imkanları çoxdur, amma İran üçün isə açığın deyim ki, artıq demək olar ki, zaman daralıb. Yəni çox çətin bir İran iqtisadiyyatı və vəziyyətdədir və artıq mən İran iqtisadiyyatını böhrandan çöküş mərhələsinə keçid dövrü kimi xarakterizə eləyirəm. Bayaq verdiyiniz bir yaxşı sual var idi. Azərbaycanın mövqeyi ümumiyyətlə mənim gözümdə ağıllı dövlət o dövlətdir ki, hər hansı bir münaqişələr olduqda həmin münaqişələrdən öz dövlətini və dövlətçiliyini kənarda saxlamağa bacarır. Bu Azərbaycan üçün çox böyük bir uğurdur. İkinci məsələ də ondan ibarətdir ki, yeni dünya düzənində iqtisadi güc mərkəzlərinin önəm verdiyi strateji məsələlərdən biri alternativ variantlardır. Artıq gördülər ki, Cənub dəhlizində də problem çıxdı, Şimal dəhlizində problem çıxdı, Süveyş kanalında problem çıxdı, yadınızdadırsa Süveyş kanalında problemi, Hörmüz boğazı və nəticə itibarilə bu alternativ axtarışlar fonunda Azərbaycan bu vəziyyətdən istifadə edərək özünü dünyanın, belə deyək, strateji güc mərkəzlərindən və yaxud da ki, kommunikasiya mərkəzlərindən birinə çevirməyi bacarır. Çox sağ olun, dəyərli qonaqlar, minnətdaram dəvətimizi qəbul etdiyiniz üçün. Bəli, hörmətli tamaşaçılar, iki mövzu ətrafında müzakirə aparmağa çalışdıq. Bizi ayrılan vaxt burada yekunlaşdı. Sağ olun, sağlıqla qalın.